17 Mart Bakı şəhərində Dünya Azərbaycanlılarının Mədəniyyət Mərkəzi Ümumilli Lider Heydər Əliyevin 100 illiyi çərçivəsində bayram tədbiri keçirmişdir. Tədbirə dəvətlilər sırasında Qəbələdən olan şəhid ailələrinin üzvləri və Qəbələ Rəsim Dərnəyinin rəhbəri Lalə Asif qızı başda olmaqla 18 nəfər şagird heyəti zala daxil oldular. Öncə Qəbələdən gələn tədbir iştirakçıları Ümumilli Lider Heydər Əliyevin həyat və yaradıcılığını özündə əks etdirən foto şəkillərlə tanış olublar. Qəbələ Rəsim Dərnəyinin şagirdləri 44 günlük vətən müharibəsi, aprel döyüşləri, Tovuz döyüşlərində şəhid olan Qəbələli şəhidlərin foto şəkillərini qələmlə çəkərək tədbirdə sərgilədilər. Tədbirdə sərgilənən Qəbələli şəhidlərin foto şəkilləri tədbir iştirakçılarında qürur verici, eyni zamanda kövrək anlar yaşatdı. Tədbir Dünya Azərbaycanlılarının Mədəniyyət Mərkəzi 1-ci Vitse Prezidenti Ruhiyyə Poladova və həmin mərkəzin Qəbələ nümayəndəliyinin sədri Təranə Alməmmədova tərəfindən təşkil olunmuşdur. Tədbirdə şəhid ailələrinin üzvləri, qadilər, müharibə iştirakçıları və s. idarə təşkilatlarının nümayəndələri iştirak etmişdilər. Tədbirin aparıcısı Bədii Qirayətçi Fərid Kərimli tədbir iştirakçılarını salamlayıb, tədbiri açıq ilan edib. Öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib, sonra ümumilli lider Heydər Əliyevin və vətən torpaqlarının azadlığı uğrunda canından keçən şəhidlərin ruhu bir dəqiqəlik sükutla yad edilib. Sonra Dünya Azərbaycanlılarının Mədəniyyət Mərkəzinin vitse-prezidenti Ruhiyyə Poladovaya həmin mərkəzin Qəbələ nümayəndəliyinin sədri Təranə Alməmmədova çıxış ediblər. Bugün bizim Ulu Öndərin 100 illiyi ilə əlaqəli şəhid və qazi ailələrimizə bayram tədbiri təşkil etdi. Burada da gördüyünüz kimi bizim şəhid ailələrimiz, qazilərimiz, yəni bir ömür bizim bu analara, bu qazilərə borcumuzdur ki, biz bunları unutmayaq. Şəhid ailələri hansı rayonlardan dəvət olunub? Demək olar ki, bölgələrin çoxundan var, ən çoxu Qəbələdəndir. Qəbələdən var, Beləsuvardan var, Bakıdan var, bölgələrimizin çoxundan. Tədbirə dəvət olunan Respublikanın əməkdar artisti Mətanət Əsədova canlı musiqilər səsləndirib. Nigaran qalan dayana bağadan, ona qurban deyə dövlətdən maldan. Mən qurban demədim, ay Allah, dünya malından, kəş özüm qurbanım. Tədbirdə iştirak edən Respublikanın tanınmış ifaçıları Səlim Canana, Fərid Samirlan Hilali və başqaları vətənpərvər ruhda musiqilər səsləndiriblər. Bir səfər ateşi var hər baxışda, odaqlar, odalar bizimdir bizim, bir vəlik düşmənə bir tə qarışda. Aşklarının güzelini yaşamıştık yıllarca.
tədbirdə şəhid ailələrinin üzvləri və rəsmi təşkilatların nümayəndələrinə də söz verilib. Onlar öz çıxışlarında şəhid ailələrinə Allahdan səbir diləyib və iradə arzulayıblar. Tədbirə dəvət alan Qəbələ Rəsim Dərnəyinin rəhbəri Lalə Asif qızı və onun 18 nəfərdən ibarət şagirdləri əllərində şəhidlərin fotoşəkilləri səhnəyə dəvət olunublar və onların hər birinə Dünya Azərbaycanlılarının Mədəniyyət Mərkəzinin təhsis etdiyi, Azərbaycan mədəniyyətinin inkişafında göstərdiyi xidmətlərə görə fəxri diplomları ilə şəhid ailələrinin üzvləri tərəfindən təltif olunublar. Onu da qeyd edək ki, Qəbələ TV-də mərkəzin təltif etdiyi fəxri diploma layiq görülüb. Bugün biz bu tədbirdə iştirak eləməyimizin səbəbi mənim ən böyük arzum idi ki, mən Qəbələ şəhidlərinin bütün hamısını çəkim, ailələrinə təhvil verim. Nəhayət ki, biz tək mən yox, yəni mən şagirdlərimlə bu işi sonunda bacardıq və bu tədbirdə iştirak elədik. İnşallah ki, şəhidlərim tək Qəbələ şəhidlərim yox, ümumiyyətlə bizim yəni fikrimiz şagirdlərim olsun, mən olum. Bizim fikrimiz yəni bütün Azərbaycan şəhidlərin hamısını bir-bir çəkmək, ailələrinə təhvil vermək. Əsas məsələ şəhidlərimizi unutdurmamaq məqsədimiz. Tədbirdə iştirak edən şəhid Rüstəm Atakişiyevin bacısı uşaqları Həbə Bəndam qəsəbə 1 saylı orta məktəbin şagirdi Ayla Abdurrəhmanova şeir nümunələri səsləndiriblər. Aydan Həmidqızı, Mehtab Basov, Qəbələ TV.